Respublika gənclərinin Naxçıvanı tanıyaq dəvizi altında muzeylərə, tarix abidələrinə ekskursiyası davam etdirilir. Növbəti ekskursiya Şahpuz rayonuna təşkil olunub. Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyinin və Gənclər Fondunun təşkilatçılığı ilə baş tutan ekskursiyada Cülfa və Ordubad rayonlarından olan gənclər iştirak edib. Rayon Tarix-Diaxnalıq Muzeyində gənclərin diqqətinə çatdırılıb ki, muzeyin yeni binası Naxçıvan Muxtar Respublikası Ali Məclisi Sədrinin iştiraki ilə cari ilin avqust ayının 27-sində istifadəyə verilib. Ekspozisiyada Ümumilli Lider Heydər Əliyevin və Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevin Şahbuz rayonuna səfərlərini əks etdirən güşələr, torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərin, rayonda mövcud olan yeni quruculuq ünvanlarının, eləcə də Şapbuzun füsünkar təbiətini əks etdirən müxtəlif fotolar və rayonun inzibati-siyasi xəritəsi nümayiş etdirilir. Şapbuz bölgəsində yerləşən müxtəlif nekropollarda aparılan arxeoloji qazıntılar zamanı əldə edilən maddi mədəniyyət nümunələri, obsidiyanlar, ox ucuqluqları, saxsıdan hazırlanan müxtəlif məişət əşyaları, həvəng dəstələr, Kükü, Sarıdərə, Kollanı, Haqqıqlıq nekropollarından əldə edilən saxsı qab parçaları, tuncdan hazırlanan xəncərlər, bəzək əşyaları Sümükdən və əgiyqdən hazırlanan zəynət əşyaları muzeyin ekspozisiyasında saxlanılır və nümayiş etdirilir. Nursu kəndində xalq şairi Məmməd Arazın ev muzeyində olan gənclərə məlumat verilərək bildirilib ki, muzey Naxtəvan Muxtar Respublikası Ali Məclisi Sədrinin 28 iyun 2013-cü il tarixli sərəncamı ilə yaradılıb. Ekspozisiyada şairin müxtəlif illərdə nəşr olunan eləcə də görkəmli sənət ustasının həyat və yaradıcılığından bəhs edən kitablar, mənalı həyat yolunun müxtəlif dövrlərini əks etdirən fotoşəkillər sərgilənir. Daha sonra gənclər Ağbulaq Street Market mazında olub. Burada qanat vasitəsi ilə Şahpuzun əsrarəngiz təbiət gözəlliklərini seyr ediblər. İstirahət mərkəzində gənclər üçün nahar və çay süfrəsi də təşkil olunub. Həmin gün gənclər Şahpuz Dövlət Təbiət Qoruğunun muzeyində də olub. Gənclərə qoruqda olan flora və fauna nümunələri, quş və heyvan növləri, burada yayılan bitkilər, qoruq ərazisindən tapılan qədim məşə əşyaları barədə məlumatlar verilib. Batabat Astrofizika Rəsədxanası ilə tanışlıq zamanı gənclərə məlumat verilib ki, dəniz səviyyəsindən 2050 metr yüksəklikdə yerləşən rəsədxana binasının gümbəzində Seis 600 tipli teleskop quraşdırılıb. Muxtar Respublikayə rəisinin astronomik şəraiti əlverişli, səması təmiz və şəffaf olduğundan bu stansiyada yaxın qalaktikaları müşahidə və tədqiq etmək mümkündür. Novruz Məmmədov, Azər Fərzdəliyev, Naxtivan televiziyası ilə Şapuzrayı müxbirləri.